İran, bugün Ramil qardaşım məvlududur. Allah ona rəhmət eləsin. Onun timsalında bütün şəhidlərimiz rəhmətə qovuşsunlar. Allah qazilərimizə şəfa versin. Döyüş iştirakçıları salamat eləsin. Bilirsiniz, bu şəhidlərin ailələri, valideynləri, alaları hər birimiz üçün bir əmanət. Bunların böyük bir haqları var üzərimizdə. Biz onları bilirik və həyatımızın sonuna qədər o həmən ki, bu olan bizə əmanəti qoruyub saxlamalıyıq. Fürsətdən istifadə edib Ali Baş Komandamıza, xalqımıza, ordumuza, polisimizə həmişə zəfər çalmağı arzulayıram. Sağ olun. Mən bütün əlavə çevik alan, demək olar bir kiçik bir qism kişilər şəhidlərdir. Amma bütün şəxsiyyətlərinə işləyəcək etdiyi başda Alay Komandamız genel olmayı olaraq, Ramın Piri olaraq hamısını salamlarınızı. Sağ olun.